Ama artık bu maske istehsalının sahanın genişlenmesi bizim xeyrimizdir de ve ümid var ki xəstəlik də öz çarəsini tezliklə tapar. Ama hele ki bu koronavirustan biz əziyyət çəkdiyimiz müddətdə belə bir sual çox tez-tez səslənir. Söhbət siqaret çəkənlərin bu xəstəliyə yoluxması məsələsindən. Bəzən belə söhbətlər gəlir ki, yox, mən siqaret çəkirəm, tüstü bəlkə öldürür o virusu. Hətta belə yayılmışdı ki, güya siqaret çəkənlər yoluxmurlar, bilmirəm bu hansı məncə fantaziya məhsulu idi. Bu özünü doğrultmayan bir məsələdir. İndi biz əlbəttə peşəkarımızla danışacağıq və ümumiyyətlə müzakirə etməyə çalışacağıq ki, siqaret çəkən insanların səhhətinə bu koronavirus necə təsir edir? Çünki bu ağciyərlə birbaşa bağlıdır və nə dərəcədə bax ona mənfi təsir göstərə bilər, xəstəlik genişləndirə, dərinləşdirə bilər. Bəli, bu kimi halları bizim həkimimiz pulmonoloq İbrahim Əsədli cavablandıracaq. Sabahınız xeyir, xoş gəlmisiniz. Sabahınız xeyir, xoş gördük sizi. Sabahınız xeyir olsun. Gəlin başlayaq elə bax birinci məsələdən, bizim o hamını müzakirə etdiyi məsələdən ki, siqaret çəkənlər deyilənə görə bəzən 30-u öldürür onu plan keçmək yəni. Yoluxma dərəcəsi fərq var ümumiyyətlə bunun. Bu düzdür yoxsa yox? Əlbəttə ki, yox. Siqaret tüstüsündə bir çox maddələr var ki, onlar yuxarı tənəffüs yollarını zədəliyirlər, əlaxsus selikli qişasını və onların kipriciklərini. Selikli qişanın bir rolu var ki, bizi müdafiə edir və birinci müdafiə səthidir. Və viruslar, həmçinin koronavirus, həmən o selikli qişadan insan orqanizmə daxil olur. Yuxarı tənəffüs yollarının burun, boğaz, trakeya və bronxların selikli qişasından. Onların kiprecikləri var, hansı ki, ağza buruna doğru hərəkət edirlər və hərəkət nəticəsində sehli qişaya yapışan hər hansı bir çöldən bizə maddələr daxil olduqda tozdur, nə bilim filandır. Onları xaric edir, yəni bəlğam vasitəsilə. Siqaret çəkən zaman həmən o kipriciklərimiz, həmən o bizim müdafiə mexanizmimiz çox zorlanır. Onlar zədələnir, bişir və orada bir çox xoşa gəlməz hallar baş verir, metaplaziyalar filanlar baş verir və ümumiyyətlə bütün siqaret çəkənlərdə yuxarı tənəffüs yollarının qatarı, yəni yüngül zədələnməsi, iltihabı, selik qişasının ödəmləşməsi baş verir. Bu ödəmləşmə baş verəndə orada mikrosirkulyasiya pozulur, yəni qan dövranı pozulur, təmizləmə mexanizmlərinin özünü tənzimləmə mexanizmləri pozulur deyə siqaret çəkənlər istənilən virus xəstəliklərində, bakterial xəstəliklərdə, göbələk xəstəliklərində yoluxanların arasındadır öz-özlüyündə. Digər tərəfdən siqaretin özü uzun müddət çəkilərsə də obstruktiv bronxitə, yəni sıxıcı, bronxlar sadəcə olaraq bişir və sıxılır. Onda belə çıxır ki, bax elə orada da göstərmək istəyirdim. Burada göstərmək istəyirdim ki, bunların belə xırda bronxların sıxılması daha təhlükəlidir. Çünki onlar çoxdular və xırda sıxıldıqda daha çox problem yaranır. Baş bronxlara gəldikdə, burada zədə olarsa da bir böyük bölgə hamısı zədələnmiş olur. Amma burada nədən söhbət gedir? Siqaret tüstüsü daxil olduqda hər yerə yayılır. Birinci trakeyadan gəlir, sonra baş bronxlara və başlayır yayılmağa. Virus nəticəsində bu koronavirus əlbəttə ki, siqaret çəkənlərə daha çox təsir edir. Niyə görə? Çünki virus infeksiyalarının zədələnməsində ən çox həssas qruplar məktəbə qədər uşaqlardır və 65 yaşından yuxarı insanlardır. Və bütün ürək damar və tənəffüs yollarının xroniki xəstəliyi olan kəslərdir. Siqaret çəkmə nəticəsində isə məhz bu iki orqanlar, ürək damar sistemi və ağciyər yuxarı tənəffüs yolları zədələnir ilk növbədə. Ona görə də birinci növbədə siqaret çəkənlər bu koronavirusa yoluxanların ən təhlükəli içindir. Doktor, üzr istəyirəm, burada WhatsApp nömrəmizə də SMS-lər gəlməkdə davam edir. Biri yazır ki, elektron siqaret çəkirəm. Bunun nə dərəcədə zərəri var? Elektron siqaretlər də zərərlidir. Aha. Son dövrlərdə yeni gəlmişkən, son zamanlarda çox dəb halını alıb. Sanki o biri, belə deyim də, siqaretdənsə bunu üstün tuturlar ki, bu zərərsizdir, filan. Amma istənilən halda təbii ki, zərər var. Ümumiyyətlə, insanlara siqaret çəkmək, qalyan çəkmək, elektron siqaret olsun və digər vasitələr olsun, bunların heç bir xeyri yoxdur. Bunun əyanət sübutunu mən indi burada sizə göstərə bilmirəm, amma öz tarixçəmdən onu sizə danışa bilərəm. 7-ci, 8-ci sinifdə oxuyurduq və bizə alimlər gəlmişdi narkoloji dispanserdən və siqaretin ziyanını danışarkən damara gedən o sistem şlankları var, onu iki yerə bölmüşdülər və bir parasının arasına bir siqaretin tüstüsünü buraxmışdılar və o tüstü nəticəsində həmən o şlankın içi kifayət qədər qaralmışdı və göstərdilər ki, bəs bu qaralmış ciyər sizin ciyərinizdir. Həmən o uşaq psixikasının əyanı göstərilən o subutlarının
Mənim ən az ağlıma baxdı ki, mənim ciyərim niyə elə zədələnməlidir. Və sonralar illər keçdikcə, 30-40 ildən sonra mən ağciyər xəstəliklərinin üstündə cərrah kimi işləyəndə və o ciyərləri yararkən, orada o qara-qara nöqtələri görərkən və onun doğrudan da elə olduğunu sübuta yetirildi. Ona görə də istənilən düşdülər, əgər bizə daxil olurlarsa, onlar bizim ciyərimizi zədələyir. Tək sigaretlər yox, deyək ki, çimen zavodunda işləyəndə, azbestlə işləyəndə, daş karxanalarında işləyəndə, kraskat çıxıranda, bəli. Doktor, bax o sigaret çəkən adam ki var, bax həmin o sigaret süsünü buraxırsa və buraxırsa və sən o ev şəraitindəsin, mutlaq ki kimsə işə getmir, evlərində çıxır balkona, eyvanda çəkir. Bax o, ümumiyyətlə o tüstünün sənin gəlib tutmasında, bax əgər infeksiya daşıyıcısı da həmsə, həmdə, o gəlib tuta bilərmi həmin o tüstü vasitəsilə infeksiya? Yox, tüstü vasitəsilə tuta bilməz, amma ətrafda sigaret çəkirsənsə və digər adamlar varsa, əla xüsusdə az yaşlı uşaqlar varsa, bu çox təhlükəlidir. Çünki həmin o sigaret tüstüsündə buna deyirlər passiv sigaret çəkənlər. Onlar passiv sigaret çəkənlər, bir də var aktiv sigaret çəkənlər. Güya ki, deyirlər, hələ belə də bir deyim var ki, güya ki, passiv sigaret çəkən aktiv sigaret çəkəndən daha pistir. Lakin unudurlar ki, aktiv sigaret çəkən buraxılan tüstüsünü yenə də növbəti nəfəs almayla yenə də daxil edir və iki qat zədələnir. Ona görə də qapalı məkanlarda sigaret çəkmək ümumiyyətlə qadağandır və bir çox ölkələrdə bunun üçün cəzalar tədbiq olunur. Əgər kimsə sigaret çəkə ehtiyacı varsa da, yəni istəyi varsa da, vərdişi varsa da, ən azı heç olmasa eyvanlarında, çöldə, yəni açıq havada sigara çəkmək. Doktor, nəyə görə deyirsiniz, olmaz? Yəni, bax, ciyərində əgər varsa həmin o virus, onun daşıcısısa, axı o nəfəs alanda, necə ki biz danışırıq, əgər siz... O damcı yolu ilə keçir. Damcı yolu ilə, hava... Yox, asqırmasa danış axtından keçmir. Keçməyəcək, hava ilə keçə bilməyəcək. Ancaq asqırdıqda burnun seliyi, boğazın seliyi, bəlğəmin seliyi, onlar hissəciklərdir. Koronavirus ümumiyyətlə biraz ağır viruslardandır, yəni çəkisinə görə. Ona görə də bir metr ətrafında o artıq yayılmır və daha çox çökür müəyyən səhətlərə. Ona görə də o 2 metrlik məsafə vacibdəsində. Mütləq, yəni 2 qat götürürlər ki, 1 metrə deyək ki, əlvin uzadılmış vəziyyətindən aralı durduqda belə birbaşa asqırmasan, zədəsi yoxdur. Ona görə maskalar mütləq lazımdır o kəslərə ki, kim gözünü narahat istəyir və asqırıb öskürmək olur. Maska qorunmur ki, sən başqasından yoluxasın. Maska qorur ki, sən başqalarını yoluxdurmayasın. Və doktor, tamaşaçımız yazıb ki, deməli, əvvəllər aktiv sigaret çəkirdim, amma indi sigaretdən uzaqlaşmışam, amma müəyyən problemlər yanadım. Öskürmələrim çox alıb, bax, burada qeyd edin. Bəli, bəli, mən dediyim kimi, o sigaret çəkmə nəticəsində ən böyük yaranmış problem və dünyanın bir neçə milyon insanı zədələyən obstruktiv bronxit, yəni belə deyirlər, ağciyərlə xroniki obstruktiv xəstəliyi kimi diaqnoz gedir. Yəni burada nədir əsas problem? Bax, bu xırda bronxiolalar, bunlar sıxılır. Bunlar çox olduğuna görə insanın təngi nəfəs olur. Bəli. Ümumiyyətlə, bir çox tamaşaçılarımızda bu məsələ bayanır ki, yəni karantin müddətində evdə qalıblar. Evdə qalan, sigaret çəkən tamaşaçılarımız, vətəndaşlarımız sanki elə bir tərəfində xeyri var ki, tər gidiblər. Çünki evdəkilərin təsiri nə deyilər ki, bəs siz sigaret çəkdir. Gəncədə tamaşaçımız yazıb yeri gəlmişkən. Bu elə bir gəncədə də bu. Uzun illər boyu mən ağciyər xəstəliklərinin üstündə işləmişəm. Çünki mənim 2 alitəsim var, 6 ixtisasım, amma onlardan biri də ağciyərin üstündə. Və mənim yanıma xəstələr gəldikdə 2 cür xəstələr olurdu. Bəziləri o ağır fəsadları baş verdikdə və sigaret çəkmə nəticəsində məhz baş verdikdə deyəndə ki, bəs sigaret sizə ziyandır və bu sizə vəfat tələf eləyə bilər, vəfat eləyə bilərsiniz. Bəziləri atırdılar. Mənim yanımda çıxardılar, həkim, düz deyirsən, sigaret paçkasını cırıb, atırdı. İradə də lazım. Hə, əlbəttə. Hətta indi göstərə bilmirəm, bir qısa video çarx var ki, sigaret nə tər təsir eləyir, bütün o görüntüləri ilə filanından. Ayrıca bir mövzu eləyərik mütləq İbrahim Hanım, gətirər o çarxı. Orada elə görüntülərin faydası var, insanın psixoloji təsir eləyir. Var, çox, özdə sürətli, elə bir ki, illərlə baş verən prosesləri bir neçə saniyə cəmləşdirirlər. Və 20-30 ilə baş verən ağciyər, nə tər bişir ağciyər, enfizema baş verir. Orada nətər o kistalar, bullalar əmələ gəlir və bunlar hamısı biraz elmət edilmə, amma deşiklər, mağaralar əmələ gəlir. Deyək ki, bura parçalanır, bura artıq olmur, bura bir mağara əmələ gəlir. Qıraqda olsa bu mağara, deyək ki, plevraya yaxın, o partlayanda pneumatoriks əmələ gəlir, ağır fəsad. Daha doğrusu mağaralar da yaradır, elə bil ki, yara kimi. Yox, boşluqdur. Ağcər sanki bir şar kimidir. Üfürəndə açılır, sonra da şey eləyir. O açılanda, ora boşluq olan, bir balaca kövrək olanda zədəl, deşiləndə partlayır, o yatır. Yatanda balaca deşikdirsə, problem yoxdur. Yapxarkən bağlanır. Amma böyük deşik olsa, o bağlanmırsa, ağciyər tamamilə yatır və qəflətdən baş verərsə, pneumatoriks, hava yığılar, insan tələf ola bilər. Bir məsələ də var. Qorxuluysa da klapın pneumatoriksi olmaz. Sosial mediada çox maraqlı bir görüntü yayılıb, qəlyandan bağlı.
Məsələn, qəlyanın, bir də siqaretlə qəlyanı müqayisə edirlər. Orada da müxtəlif, belə deyim də, şlanqlar vasitəsilə falan, borular vasitəsilə pambıq qoyurlar hansısa bir kolbaya və ona necə təsir göstərdiyini qeyd edirlər. Deməli, siqaretə təsir daha çoxdur orqanizmə. Amma qəlyanın sanki heç bir təsiri yoxdur. Bilirsiniz, burada söhbət... Sulu qəlyandan söhbət gedir və elektron qəlyan da daxil edir. Anlayıram, ümumiyyətlə sizə nə demək istəyirəm? İnsan orqanizmə xeyirli maddələr var, ziyanlı maddələr var. Deyək ki, həmən qəlyanın içinə biyan kökü, gül xətmi, bağa yarpağı qoyulsa, o artıq olacaq müalicəvi inqalyasiya. Faktı ki, inqalyasiya... Amma o yandırılmış olsa... Evdə oturub eləsələr insanlara, heç bir ziyanı yoxdur. Burada maddələrdən söhbət gedir, hansı maddələrdən gəlməyindən söhbət gedir. Xeyirli qəlyanda var da demək? Yox, qəlyan özü nədir? Qəlyan özü suyun içindən keçmiş buxarın orqanizmə daxil olmasıdır. Baxır o suyun içində nələrdən keçir, hansı maddələrdən keçir? Baxır hansı maddələrdən söhbət gedir. Deyək ki, bizim çox gözəl müalicə üsulümüz var, inqalyasiya, kompresion nebulizer. Həmən şeydir, orada maddəni daxil edirsən, kompresoru qoşanda həmən o maya buxarlanır o şeyin nəfəsində və maşqa vasitəsi ilə yuxarı tənəfiz olur. İstəyirsiniz, istəyirsiniz. Bəli, həmən o maddələr biz nəyə daxil edir? Deyək ki, bəlğəmi yumşaldan, acetilsistein, karbocistein, deyək ki, bronxları genişləndirən, eofilin və s. sonra glukokortikoid, digər maddələri həmən vasitədir. Yəni, daxilə olmaq vasitəsi önəmli deyil. Baxır, sən nə daxil edirsən? Damara darman da vurmaq olar, ziyanlı maddə də vurmaq olar. Onun iğnənin vurulmasının nə dəxli var ki, siz deyirsiniz ki, iğnə ilə vurmaq yaxşı ki, yoxsa həb içmək. Baxır, o həb nədir, iğnə nədir? Söhbət onun dəxli yoxdur yer edilmə yoru. Per vaginum, per os, per... Mən o bitkiləri biz öz, belə deyək, elmi dillə yox, özümüzün dilimizdə olan bitkilərdən biraz danışaq. Hansılar ki, bizim bax, nanədir. Və yaxud iyi kəskin qoxusu olan bitkilər ki var, bəzən belə söz-söhbət edək, onlar daha çox xeyirlidir, ciyəri sanki təmizlidir falan. Yəni, biz siz ekspert kimi Naxçıvandan bir tamaşaçımız əvrə bunu deyir, məsləhət də görür. Siz bir peşəkar olaraq nə məsləhət görəm? Ümumiyyətlə, otlardan mən məsləhət, mən bir naturopatik həkim kimi, həm onkologam, həm pulmonologam. Naturopatik onkolog kimi mən xəstələrimə ümumiyyətlə təbii vasitələrdən istifadə etməyə məsləhət görürəm. Bu, koronavirusla bağlı deyə bilərəm ki, ən çox istifadə elədiyimiz olmalıdır. Limon, sarımsaq, zəncəfil, sarı kök. Limonu hətta doğruyub buzlamaya qoyub, buzlamadan çıxardıb, çorqadan keçirib, yaxud da ki, xırda-xırda isidib yemək. Zəncəfili çayda dəmləyib yemək. Sarı kökü yaxşı olardı ki, səhər-səhər bir xörək qaşığı qara zirə yağı ilə ya çətənə yağı olmasa da kətən yağı ilə yaxud yeməklərə dalav etmək olar, çünki tək yeməklərə dalav etmək olar və deməli, yax, sarı kök, bir cümlikdə qara istiyot uyudulmuş. Bunlar həm immuniteti qaldırır, həm mədə bağırsaq aç qarına səhərsə. Hə, aç qarına səhərsə. Amma sarımsağı Çingizxanın bir resepti var, bütün qurtları öldürür və immuniteti qaldırır. Bu da nədir? Bir stəkanı doğrayıb udmaq, qətiyyən çiğnəmək olmaz. Çünki sarımsaq çiğnənəndə mədədə maddələr çıxardır. Dərman kimi qəbul etmək olur. Onu udmaq lazımdır. Üstündən ya xiyarın doğranmış, blenderda keçirilmiş şirəsindən istifadə eləmək, ya da qatıqdan istifadə eləmək. Səhər yoxsa axşam? Axşama olsa, ayda bir dəfə bunu eləsəniz, bütün bədəndə olan immuniteti zəiflədən qurtları çıxardır. Bəs qoxu məsələsi necə olur? Necə? Qoxusu qalır elə ondan? Yox, əgər siz çiğnəmişsinizsə... Bütün udanda. Bütün udanda. Burada məsələ nədədir? Mədədə qaldıqda mədədə iyi gələ bilər. Amma mədədən bağırsağa keçəndə orada bir sfinktir var, bağlayıcı. O bağlayır, oradan iyi geri getmir. Əgər insanda 12 barmaq bağırsağından mədiyə orada refluks olmursa, geri atılmırsa, orada sfinktir kifayət qədər yaxşı bağlanırsa, heç bir problem yoxdur, qoxu da gəlir. Udanda mədiyə daha da ağırlıq düşür. Yox, çiğnəməyəndə udanda mədədə qalmır. Mədədən keçir bağırsağa, bağırsaqda artıq özü həzm olunur, orada problem yoxdur. Mədədə turşulu mühütdür, bağırsaqda qəlavi mühütdür. O qəlavi mühütdə problem olmur. Ondan sonra, deyək ki, ən yaxşı bir resepti deyə bilərəm. Səhər-səhər quru bir stəkana, bir yarım çay qaşığı, bir çay qaşığına qədər adıca soda, qida sodası, üstündən qaynar su, soyuq ılıq olmaz, qaynar su ilə söndürmək, üstünə bir xörək qaşığı, doşab, istənilən doşab, üzüm doşabı, xurma doşabı və bir çay qaşığı biyan kökünün siropu. Bunları qarışdırdıqda yuxarı tənəfis yollarının soyuqlaması zamanı istənilən problemi, hətta koronavirusu da belə qorunmuş olursunuz, qaraciyər qorunmuş olursunuz, linfa sistemini təmizlənmiş olursunuz, selgi qişalıları təmizlənmiş olursunuz. Rəhmət, çox sağ olun, çox sağ olun, minnətdarım. Maraqlı reseplərinizi bölüşdünüz, ümumiyyətli məsələlərinizi bölüşdünüz üçün sizə dərin təşəkkürümüzü çatdırırıq.